Salam, hörmətli tələbələrim, əziz dinləyicilər. Bugünkü mövzumuz marketing fənni üzrə marketing təşkili və idarə edilməsi mövzusudur. Mövzunun planı bir neçə sualdan ibarətdir. Məssənin növləri, məssə daxili idarə etmə konsepsiyası, marketing idarə edilməsinin təşkilat quruluşu, marketing şöbəsinin vəzifələri, funksiyaları, marketing şöbəsinin fəaliyyətinin qiymətləndirilməsi göstəricilər. Məssə dedikdə, məssə təşkilatı mülkiyyət formasından dövlət, xüsusi, kollektiv mülkiyyət formasından asılı olmayaraq yaranan, ictimai tələbatı ödəmək məqsədi ilə fəaliyyət göstərən, mənfəət əldə etməsi üçün fəaliyyət göstərən, işlər görən, xidmətlər göstərən hər hansı bir təşkilatdır. Məssə fəaliyyət göstərməsi üçün lisenziya əldə etməlidir. Lisenziya əldə edəndən sonra fəaliyyət göstərə bilir. Məssənin nizamnaməsi dedikdə, məssənin nizamnaməsi təşkilatı hüquqi formasından asılı olmayaraq fəaliyyət göstərə bilir, yəni hüquqi sənət alaraq fəaliyyət göstərə bilir. Məhsə iqtisadiyyatın bütün sahələrində, sanayidə, kənd təsarifatında, nəqliyyatda, rabitədə, bütün sahələrdə fəaliyyət göstərə bilir, bütün sahələri əhatə eləyə bilir. Məhsənin nizamnaməsi dedikdə, nizamnaməsində nələr qeyd oluna bilir? Nizamnaməsində məhsənin növüdür, adıdır, ünvanıdır, hüquqi təminatıdır, fəaliyyət istiqamətləridir, vəzifələridir, məhsənin əmlakının yaradılmasıdır, məhsənin mənfəətinin bölüşdürülməsidir, məhsənin fəaliyyəti və ləğv edilməsi və nizamnamə fondu məhsənin nizamnaməsində öz əksini tapa bilir. Məhsənin xüsusiyyətləri nədən ibarətdir? Məhsə ən ümdə insan ehtiyaclarını ödəyəcək maddi, mal və xidmətləri hazır etmək məqsədilə çalışır. Və bu məqsədlə də fəaliyyət göstərəndə o bir neçə amilləri bir araya gətirir. Doğrudan da hiss edirik ki, bir neçə amillər bir araya gəlməlidir ki, o məhsul istehsal edə bilsin. Məqsədi də nə olur olsun bir təşkilatdır. Demək, məhsə bir iqtisadi vahiddir. Və iqtisadi və yararlı məhsul və xidmət istehsal edir. Eyni zamanda məhsə bir texniki çalışma vahididir. Həm belə qeyd eləmək olur ki, xüsusiyyətlərindən biri odur ki, öz ehtiyacını da ödəyir, başqasının da ehtiyacını ödəyir və bu məqsəd də istehsal bir fəaliyyətindədir. Uzun müddətdə fəaliyyət göstərə bilir, qısa müddət ərzində də çalışa bilir. Sahibi də bir nəfər ola bilər və bir neçə də şəxs ola bilər. Mülkiyyəti özəl şəxslərin və ya dövlətin ola bilər. Məhsənin obyekti nədir? Məhsənin obyekti əmək, istehsal və istehlak vasitələri sayılır. Məhsənin subyekti isə şəxslərdir, ailədir, kollektivdir, icma, sosial qruplardır, istehsal kooperativləridir, idarə orqanlarıdır, cəmiyyətlər, təşkilatlar, dövlət və s. Mülkiyyətin subyekti nədir? Hüquqi və fiziki şəxslərdən ibarət ola bilər. Bazar iqtisadiyyatının ən əsas subyekti və təşkilatı həlqəsi müəssisədir, yəni firmadır, şirkətdir. Müəssisə daxili idarə etmə konsepsiyası. Ümumiyyətlə, hər bir müəssisədə planlaşdırma müəssisənin mənfəətinin artılmasına yönəldilir. Yəni, planlaşdırmanın elə əhəmiyyəti də ondan ibarətdir ki, müəssisənin mənfəəti artırılsın. Və özü də iki hissədən ibarət olan bir prosesdir və onun da metodları balans və normativdir. Qeyd elədik ki, iki hissədən ibarətdir planlaşdırma, strateji və marketing planlaşdırmasından. Görək, strateji planlaşdırma nədir? Deməli, strateji planlaşdırma marketing sahəsində
Məhz sənin məqsədləri, onun potensial imkanları və şansları arasında strateji uyğunluğun yaradılmasıdır. Həm də yaradılandan sonra bunun qorunub saxlanması və eyni zamanda idarə edilməsi prosesidir. Marketing strategiyası nədir? Deməli, ikinci bir planlaşdırma, marketing planlaşdırması dedik biz. Yəni, marketing strategiyası məhz sənin imkanlarının təhlili, məqsədinin seçilməsi, planların işlənib hazırlanması, marketing tədbirlərinin həyata keçirilməsi, onun reallaşdırılmasına nəzarət edilmə prosesi. Marketing strategiyasının 4 əsas növü var. Deməli, mövcud olan əmtərlərin satmaq üçün məhsənin ənənəvi bazara nisbətən satışının gücləndirilməsinə imkan verə bilən bazara daxil olması. Yeni və daha mütərəqqi əmtərlərin işlənib hazırlanması. Bazarın genişləndirilməsi. Yəni burada bazarın genişləndirilməsi deyəndə yeni bazarlarda, bazarda mövcud olan əmtərlərin satış həcminin yüksəldilməsi. Diversifikasiya. Yeni bazarlar üçün yeni əmtələr istehsal etmək. Marketingin idarə edilməsinin təşkilatı quruluşu dedikdə, marketing quruluşu məhsənin xeyli dərəcədə məhsənin resurslarından asılıdır, resurslarının miqdarından asılıdır, həm də onun buraxılan məhsulların xüsusiyyətindən, onun hansı bazarda reallaşdırılması növündən asılıdır, məhsənin mövcud olan strukturundan asılıdır. Yuxarıda qeyd elədiyim kimi görürsünüz ki, variantlar çoxdur. Amma bu variantların çox olmasına baxmayaraq, məhsənin marketin fəaliyyətinin real birləşdirilməsi ən əsas məhsul xidmət növləri üzrə həyata keçirilməsidir. Ona görə də məhsənin marketin xidmətinin təşkilatı quruluşu mən indi qeyd elədiyim istiqamətlərdən birində ola bilir. Ola bilər funksiyalar üzrə, məhsullar üzrə, bazarlar və müştərilər üzrə, funksiyalar və bazarlar üzrə, funksiyalar məhsullar üzrə və funksiyalar regionlar üzrə. Əgər məhsulları və bazarları çox da böyük olmayan müəssisələrdə funksiyalar marketing xidmətinin tətbiqi olursa, bu artıq bu halda bazarlar və istehsal edilən məhsullar eyni cins hesab edilir. Bunlarla işləmək üçün ixtisaslaşmış şöbələr yaradılır. Və bunlar funksiyalar üzrə həyata keçirilir marketing xidməti. Marketing şöbəsinin vəzifələri və funksiyaları nədən ibarətdir? Ən ümdə vəzifələri müəyyən olunur marketing şöbəsinin və vəzifələrindən sonra irəli gələn funksiyaları yerinə yetirilir. Ən ümdə vəzifəsindən biri bazarın növləridir. Yəni, hansı bazarda iştirak edəcək, ona görə də bazarın növlərini müəyyən edir. Tələb və məhsulun reklamlaşdırılması üzrə şöbənin vəzifələrindən biri nədən ibarətdir? Qısa, orta və uzun müddətli marketing strategiyasının hazırlanması. İstehsal olunmuş məhsula istehlakçıların münasibəti. Bu məhsula qarşı tələblərinin öyrənilməsi və reklamının təşkili. Bu vəzifələr yerinə yetirdikdən sonra artıq funksiyalar həyata keçirmək lazımdır. Deməli, bu funksiyalardan biri iqtisadi və kommersiya amillərinin təhlil olunması funksiyasıdır. Daha sonra alıcıların maliyyə vəziyyətidir. İstehsal olunmuş məhsula olan tələbin ödəniş qabiliyyətidir. Sonra təchizatın həcminin öyrənilməsidir. Texniki səviyyəsidir. Burada məhsulun keyfiyyəti əsas götürülür. Onun rəqib məhsullarla müqayisədə zəif cəhətləri, yeni məhsullar üçün yeni satış bazarlarının axtarılması, sonra istehsal olunmuş məhsula alıcıların reaksiyasını öyrənmək, məhsulun bazardakı tələbinin müəyyən edilməsi üçün informasiyalar toplanmaq, ki alıcılardan informasiyalar toplanılsın, sonra alıcıların coğrafi yerləşməsinin təyin edilməsi, bazardakı satış şəbəkəsinin tərkibi, bazarın vəziyyətinə və satış həcminə təsir göstərən amillər arasındakı əlaqələr sisteminin aydınlaşdırılması, əmtənin rəqabətə davamlılığının təhlili, reklamın təşkili, onun fəaliyyətinin təhlili. Satış şöbəsinin vəzifələri nədən ibarətdir? Deməli, ən ümumdə birinci vəzifəsi hazır məhsullar üzrə müqavilələrin vaxtında bağlanması.
bağlanmış müqavilələr əsasında hazır məhsulun müqavilədə göstərilən müddətdə çatdırılması. Struktur vahidlərin, bölmələrin məhsulun vaxtında göndərilməsinə nəzarəti. Məhsulun göndərilməsi üzrə hesabatın düzgün olmasını təmin etmək. Funksiyaları nədən ibarətdir satış şöbəsinin? Deməli, məhsulun məhsul satışı üzrə kommersiya fəaliyyətinin müvəffəqiyyətli təşkili. Müqavilələr üzrə bağlanmış illik, rüblik və aylıq planların tərtibi. Məhsulun reklamı üçün sərgi və yarmarkaların təşkilində iştirak etmək. Məhsul satışında əmələ gələn lazımsız xərclərin ləğvi üçün tədbirləri həyata keçirmək. Hüquqi və fiziki şəxslərə satış barəsində istək və etirazların bildirilməsi haqqında sənədlərin hazırlanması və göndərilməsi. Nəqliyyat məsələlərinin təşkili. Dövlət sifarişlərinin yerinə yetirilməsi, statistik sənədlərin hazırlanması, müqavilə öhdəliklərinin yerinə yetirilməsi üzrə sənədlərin tərtibi. MTA texniki xidmət üzrə marketin şöbəsinin vəzifələri nədən ibarətdir? Burada MTA yüksək xidmət, MTA'nın təmiri, istismar üzrə dayaq bazasının təşkili, təmir, ona lazım olan detalların vaxtlı-vaxtında təşkili, ehtiyac hissələrinin tam təminatı, yeni texnikanın istifadəsi və tətbiqinin təminatı üzrə informasiyanın toplanması və funksiyaları nədən ibarətdir? Marketing şöbəsinin MTA texniki xidməti üzrə məhsula təminat xidmətinin təşkili, sıradan çıxmış texnikanın bərpası üçün briqadalar təşkil etmək, lazım olan hissələrlə onları təmin etmək, sıradan çıxmış yararsız əmtələr haqqında ilkin məlumat toplamaq, təmirdən çıxmış texnikanın sınaqdan keçirilməsində iştirak etmək, alıcıları onların əldə etdiyi hazır məhsulun istismar qaydaları ilə tanış etmək. Marketingin proqnozlaşdırma və planlaşdırması şöbəsinin vəzifəsi. Deməli, bazarın növlərini, tələbin ödəmə qabiliyyətini, məhsulun çeşidini, məhsulun qiymətini proqnozlaşdırmaq, marketing strategiyasını işləmək, təsərrüfatın istehsal gücünün planlaşdırılması və bu baxımdan marketing proqnozlaşma və planlaşdırma şöbəsinin vəzifələrinin irəli gələn funksiyaları nədir? Alıcıların tələbatını öyrənmək, məhsulda istehlakçının təmin edə biləcək keyfiyyət, qiymət və digər göstəricilərin olmasını təyin etmək, eksport və import üzrə tələbi təhlil etmək, qarşıdakı mövsüm üçün tələb və təklifin balansını planlaşdırmaq, bazara və orada baş verən dəyişiklikləri daimi izləmək, proqnozları korrekt etmək, rəhbərliyə bazarda yeni segmentlərin əhatə olunması üçün tələb olunan şərtlərin, məhsulların istehsalı haqqında təkliflər təqdim etmək, yeni məhsulların istehsalında və sınağında iştirak etmək, daxili və xarici bazarda məhsulun texniki səviyyəsi, onun keyfiyyəti haqqında, rəqabət davamlılığı və s. təhlili əsasında marketing strategiyasının hazırlanması, istehsalın həcmi, satışın təşkili, reklam, eyni tip müəssisələrin xaricdə necə işləməsini, onların qabaqcıl ideyalarını və s. təhlil etmək. Reklam bürosunun vəzifəsi nədən ibarətdir? Ən birinci vəzifəsi bazarın növlərini və buraxılan məhsulun xüsusiyyətlərini nəzərə alaraq reklamın daha effektiv istiqamətini təyin etmək, məhsulun reklamının bütün növlərindən istifadə etmək və əsas reklam bürosunun vəzifələrinin irəli gələn funksiyaları nədən ibarətdir? Bazarın tələbi, bazarın segmentləri üzrə mütəxəssislərin fikrini öyrənməklə reklamı hazırlamaq, bazarın xüsusiyyətlərini, reklam olunan məhsulun xüsusiyyətlərini nəzərə almaqla reklamın həyata keçirməsinin daha effektiv metodlarını seçmək, tətbiq etmək, kütləvi informasiya vasitələrinin köməklə reklamı təşkil etmək, birbaşa poç reklamlarını yaratmaq, sərgi, yarmarka, satış sərgiləri və s. tədbirlərdə iştirak etmək, dilerlərlə iş aparmaq, reklam üçün smeta tutmaq, reklam fəaliyyətini təhlil etmək. Marketing şöbəsinin fəaliyyətinin qiymətləndirməsi göstəricisi dedikdə, deməli, marketing şöbəsi və kommersiya şöbələri arasında daimi əlaqə yaranmalıdır. Əgər əlaqə işlənməsə və deməli, məhsə lazımlı materiallarla təmin olunması səbəbindən gecikmələr olsa, vaxtında çatdırılmasa, artıq sifarişlər pozula bilər və ona görə də marketing və kommersiya şöbələri arasında daimi əlaqə yaranmalıdır. Marketing şöbəsi vaxtında bu işlər barəsində daimə kommersiya şöbəsini məlumatlandırmalıdır. Və marketing şöbəsi ilə maliyyə şöbəsi arasında da
daima əlaqə olmalıdır. Çünki məhsula çəkilən xərclər barəsində marketing şöbəsi tam dəqiqliklə olmasa da ümumi şəkildə xəbərdar olmalıdır. Çünki marketing şöbəsinin fəaliyyətinin qiymətləndirilməsi bu göstəricidən çox asılıdır. Eyni zamanda marketing şöbəsi hüquq şöbəsi ilə də çox əlaqədə olmalıdır. Vaxtında olaraq marketing şöbəsi məsləhətlər almalıdır hüquq şöbəsindən. Çünki qanunlar və normativ aktlar dəyişə bilər. Ona görə də marketing şöbəsində daimi yaxşı mütəxəssislər çalışmalıdır ki, daimi məlumatlar əldə edə bilsin. Diqqətinizə görə çox sağ olun.